Demək yoldaşlar, danışırıq interaktiv dərs, bir de diferensial təlim öyrənmə tərzləri. Bunlardan məlumat verəcəm sizə. Planlaşdırma mövzusu da keçirilməliydi. Sadəcə olaraq planlaşdırma mövzusu biraz izahı biraz uzun çəkir. Bunun üçün gərək həm də hər kəs dərsdə olsun. Ona görə bu mövzunu seçdim ki, bu mövzunu rahat öyrənməyimiz də problem olmaz. Planlaşdırma çox vacib mövzudur. Bir də bizim ikinci gün dərsimiz var. Deməli, interaktiv dərs müasir dərsdir, fəal dərsdir deyə bilirik buna. Ənənəvi təlimlə bunu müqayisə eləyəndə, bu ənənəvi təlim müəllim yönümlüdür, ənənəvi təlim məlumat yönümlüdür, ənənəvi təlim bilik yönümlüdür, ənənəvi təlim inkişaf etdirici xarakter daşımır, əzbərçiliyə yönəldir, məlumatı hazır şəkildə uşağa veririk, bilik mənbəyi təkcə müəllimdir, dərs müəllimin təlimatlarının üzərində qurulur, vaxtı müəllim müəyyənləşdirir. Yəni, bir növ desək ki, müəllim dominant şəxs hesab olunur ənənəvi təlimdə. İnteraktiv dərsdə isə aparıcı rolu şagirdlər oynayır. Yəni, bu artıq təkcə uşağa fərdi yanaşma və ya ümumi kollektiv şəkildə işdən söhbət getmir. Burada uşaqla müəllimin, yəni şagird müəllim, şagird-şagird arasında olan münasibətlərin üzərində qurulan bir təlimdir. Yəni, prosesdə təkcə şagird yox, müəllimlərlə şagirdlər bir yerdə fəaliyyət göstərirlər. Ona görə hətta burada da qeyd olunur ki, interaktiv sözünün mənası qarşılıqlı əlaqə və fəaliyyət üzərində qurulan deməkdir. Mən məsləhət görürəm ki, yenə də konspektdən oxuyasınız bunu, çünki konspektdə əsas hissələri fərqləndirmişəm. Öyrətmə üsulları deyə son illər ərzində əhəmiyyətli dərəcədə dəyişib. Artıq şagirdlərin part arxasında səssiz oturub qeydlər götürmək deyil, dərsi aktiv şəkildə cəlb olunmaq, dərsi mübadilədə, fikir mübadiləsində iştirak etmək və problemi həll etmək gözlənilir. Artıq müasir dərsin özəlliyi budur ki, şagirdlər əzbəri xarakterli dərslərdən uzaq olurlar. Yəni, səssizcə oturub, qulaq asım, dinliyim, ancaq müəllim danışsın və s. Bunlar artıq yoxdur. Təlimin aparıldığı ənənəvi sinifdə öyrənmə əzbərçilik və əzbərdən danışma ilə həyata keçirilirdisə, müasir təlimdə isə interaktiv üsullarla həyata keçirilir. Bəs interaktiv sözünün mənası nə idi? Qarşılıqlı əlaqə və fəaliyyət üzərində qurulan deməkdir. Yəni, burada şagird-şagird. Müəllim şagird qarşılıqlı əlaqəsindən söhbət gedir. İnteraktiv təlim zamanı şagird informasiyanı pasiv şəkildə qəbul edən tərəf olmaqdan çıxır, amma ənənəvi təlimdə pasiv qəbul edən idi. Artıq interaktiv dərsdə isə bundan çıxır, onu analiz edən, qiymətləndirən əsas tərəfə çevrilir. Yəni, burada artıq şagirdin pasivliyini yox, biz aktivliyini daha çox müşahidə edirik. Ənənəvi təlimdə əsas informasiya mənbəyi müəllim idisə, müasir dərsdə isə həm müəllim, həm də şagirdlər informasiya mənbəyidir. Yəni, uşaqların özləri də nəsə öyrədirlər, nəsə öyrənirlər də, ona görə informasiya mənbəyi deyirik biz buna. Yəni, testdə bəzən yazır ki, informasiya mənbəyi təkcə müəllim deyil, müəllim informasiya mənbəyi olmaqdan tamamilə çıxır və bu yeri şagirdlər tutur. Bu tamamilə yanlışdır. İnformasiya mənbəyi həm müəllim, həm də şagirddir. Bu fikri görəndə doğru götürəcəksiniz. İnteraktiv təlim şagirdlərdə 21-ci əsr bacarıqlarını inkişaf elətdirə bilir. Həm problem həll etmə, tənqid düşünmə, yaradıcı düşünmə, eyni zamanda əməkdaşlıq, bu kimi bacarıqlar, ünsiyyət, bu kimi bacarıqların inkişafını deyə bilirik. İnteraktiv təlimin hansı üstünlükləri var? Şagirdin nailiyyətinin ölçülməsi daha effektiv şəkildə həyata keçirilir müasir qiymətləndirmələr vasitəsilə. Bu da deyib ki, interaktiv təlim üsullarından istifadə edən müəllim təfəkkürün yuxarı səviyyəsi ilə bağlı fəaliyyətləri də istifadə etdiyi üçün şagirdin fənnin necə mənimsədiyi daha dəqiq ölçülə bilir, yəni qiymətləndirilə bilir. Şagird motivasiyası. Qarşılıqlı fəaliyyət, təbii ki, burada qarşılıqlı fəaliyyət deyəndə müəllim şagird, şagird, şagird qarşılıqlı əlaqəsindən söhbət gedir. Bu da şagird passivliyinin qarşısını alır və sinifdəki hər bir kəsin cəlb olunmasını təmin edir. Motivasiya dərsə cəlb olunma deməkdir zaten. Bir də real həyatı bacarıqlar şagirdlərdə formalaşır. Bayaq dediyim, 21-ci əsr bacarıqlarından söhbət gedir. Məsələn, tənqidi düşüncə, problem həll etmə, ünsiyyət, əməkdaşlıq, komanda işi kimi 21-ci əsr bacarıqları formalaşa bilir. 4K bacarıqlar deyirik. 4K bacarıqlar da interaktiv dərs vasitəsi ilə formalaşdırıla bilir. Biz şagirdlərimizi real həyatı hazırlamaqdan ötürü onları rollu oyunlara, simulyasiyalara cəlb edə bilərik ki, real təcrübələr yaşasınlar və real həyatda da bunu icra edə bilsinlər. İnteraktiv dərs mühitini yaratmaq üçün bəzi direktivlər vardır. Baxın, yoldaşlar, vaxtı ilə bu miqdə istifadə olunan bir məqam olubdur, direktivlər. Direktivlər nədir? Xüsusiyyətləri də, interaktiv təlimin əsas xüsusiyyətləri. Belə desəz də yadınızda qalar. Bu direktivlər hansılardır?
Şagirdin dərsə cəlb olunmağa həvəsləndirilməsi. Təbii ki, biz bilirik ki, müasir dərsdə şagirdləri dərsə cəlb etməyə əsas faktorlardan biridir. Nəinki bu, həm də şagirdləri cavab verməyə, müzakirəyə, praktik tətbiqə sövq edən suallar verməkdə. Eyni zamanda şagirdlərin diqqətini çəkən, onlara cavab verməyə sövq edən təlim vasitələri istifadə etmək. Təlim vasitələri, yəni tapşırıqları nəzərdə tuturam. Sinifdə işçi qrup atmosferi yaradın. Yəni uşaqlar tək fərdi yanaşmayın və ya da bütün siniflə dərs keçməyin. Qruplarla fəaliyyətə daha çox üstünlük verin. Şagirdlərlə bərabər müəllimin də fəaliyyətə cəlb olunmasını təmin edin. Yəni, bəzi testlərin birində belə bir şey yazılıb. Deyir ki, şagirdlərlə bərabər valideynlərin də prosesə cəlb olunması. Görsünüz, belə bir məqam, belə bir direktiv burada yoxdur. Şagirdlərlə bərabər müəllimlərin, valideynlərin yox, müəllimlərin prosesə cəlb olunması. Demək ki, direktivlər hansılar oldu? Şagirdlərin cəlb olunması. Şagirdləri cavab verməyə, praktik tətbiqə, müzakirəyə sövq edən suallar vermək. Şagirdlərin diqqətini çəkən təlim vasitələri vermək. Şagirdlərin arasında işçi qrupu yaratmaq, işçi qrup atmosferi yaratmaq, bir-birlərinə köməkliyə eləsinlər. Bir də müəllim şagirdlərlə bərabər prosesə cəlb olunmalıdır. Bunlar isə nəyə aid oldu? Bunlar isə aid oldu interaktiv dərsi təşkil etmək üçün lazım olan direktivlərə. Ənnəvi, daha doğrusu, kurikulum ilk dəfə yaradılanda kurikuluma dərsin 7 mərhələsi anlayışını qoydular. Dedilər, dərs 7 mərhələdən ibarət olmalıdır. Xeyr, yoldaşlar, 7 mərhələ şərti olan bir şey deyil. Yəni, üzr istəyirəm, daha doğrusu, 100% olan bir şey deyil də, şərti olaraq müəyyənləşdirilib ki, yəni, bu addımlardan ibarət ola bilər. Müəllim özünə necə rahatdırsa, o formada dərs keçə bilər əslində. 7 mərhələli, indi bilmirəm, burada müəllim işləyənlər yəqin ki var, gündəlik planlaşdırma yazanda fikir vermişsinizsə, 7 dərsin mərhələsini yazırıq. Yəni, onu yazmaq şərt deyil. Biz geriyə plan modelini sizdən deyəcək. Geriyə plan modeli bunu ən təmin edən, ən yaxşı metod hesabı olunur. Buna görə 7 mərhələli dərs sistemi artıq tarixə qovuşur. İnteraktiv təlim metodları şagirdlər üçün olduğu kimi müəllimlər üçün də məqsədə uyğundur. Xüsusən müəllimlər üçün şagirdlərin materialı nə qədər yaxşı anladığını müəyyənləşdirməyə, təlimin məqsədə uyğun şəkildə dəyişməyə, şagirdə təlimə maraq oyatmağa, təlimdən zövq almağa köməklik edir. Və burada həmin o dediyim o 7 mərhələ məsələsinə toxunublar. İnteraktiv təlimdə əsaslanan dərsin strukturu əvvəlki vəsaitlərdə 7 mərhələli təqdim edilmişdir. Burada məqsəd ondan ibarətdir ki, müəllimlər yeni təlim üsulları haqqında fikir yaransın. Yəni 7 mərhələ olur. Lakin bu onunla nəticələndi ki, bir çox müəllimlər bütün dərsləri interaktiv dərsin mahiyyətinə varmadan 7 mərhələli standart şəkilə salmağa çalışdılar və yanlış olaraq elə anladılar ki, 7 mərhələli təlim formasından istifadə etmək, dərs keçmək məcburidir. Demək ki, bu yanlış stereotip imiş. Əslində isə bu belə deyil. İnteraktiv dərsin mahiyyətini anlayandan sonra dərsi interaktiv etmək asan işdir. Təcrübə göstərir ki, interaktiv dərs 1-45 dəqiqə çərçivəsində keçirilməyə də bilər. Yəni, sən məcbur deyilsən. Yox, 45 dəqiqə, yox, bu dəqiqələrim keçib qurtarmalıyıq. Yəni, sən sərbəst olmalısan. Şagirdə və bir şagird bir hədəfdir, o hədəfə çalışmalısan. Yaxşı müəllim hər zaman şagirdləri təlimə necə cəlb edəcəyini yaxşı bilir. Bunun üçün müxtəlif interaktiv üsullardan istifadə edir. İndi biz sizdən interaktiv üsulları irəlidə keçəcəyik. Zigzag, bibö, karusel, debat, yəni müxtəlif o qədər metod var ki, bunların hamısı interaktiv təlim metodları hesab olunur. Əyləncəli sinif fəaliyyəti dərs planına daxil etmək şagirdin öyrənmə motivasiyasını artırır, onlara yaradıcılıq və təxəyyüllərindən istifadə imkanı yaradır. Təlim taktikalarından istifadə şagirdləri dərsə yaxşı cəlb edir və passiv öyrənmə prosesini aktiv öyrənmə ilə əvəz edir. Yəni, burada gördüyünüz yoldaşlar, 7 mərhələli dərs sistemi sadəcə şərti olaraq müəyyənləşdirilibdir ki, müəllimlərdə müasir dərs haqqında bir fikir formalaşsın. Amma müəllimlər onu təəssüf ki, necə başa düşüblər? Məcburi başa düşüblər. Amma əslində bu məcburiyyət deyil. Sadəcə olaraq sən nəyi öyrənmisən burada? Praktiki olaraq öyrənməlisən ki, interaktiv dərs 7 mərhələdən ibarət deyil. Şagirdə məqsəd qoyursan qabağına, şagirdə onu öyrədirsən, bunu necə eləyəcəyini isə dərsə baxıb həyata keçirdirsən. Bu interaktiv dərs deyəndə bunu nəzərdə tutur. Dərs boyu fərqli taktikalardan, yəni üsullardan istifadə bir-biri ilə fərqli taktikaları bir-biri ilə uzlaşdıraraq müəllim şagirdin nailiyyət qazanmasının ehtimalını daha da artırır. Təlim taktikalarından müəllim həm bütöv dərsi, həm də dərsin ayrı-ayrı hissələrini planlayarkən istifadə edə bilər. Yəni bu təlim taktikaları üsulları nəzərdə tutur. Qısaca yenə xülasə edirəm yoldaşlar. Artıq şagird əzbərçi deyil, şagird fikir mübadiləsi aparır, müzakirə edir, problem həll edir, əzbərçi olmur artıq, interaktiv üsullarla dərs keçilir çünki.
Qarşılıqlı əlaqə fəaliyyət üzərində qurulan interaktiv təlim sözünün mənasıdır. Şagird pasiv dinləyici olmaqdan çıxır, aktiv tərəfə çevrilir artıq. Şagird informasiyanı təkcə müəllimdən deyil, şagirdlər bir-birlərindən informasiya ala bilirlər. Ona görə informasiya mənbəyi müxtəlifdir. Şagirdlərdə 21-ci əsr bacarıqları formalaşdırılır. 4K bacarıqlar da deyə bilərik. Şagirdin nailiyyətini ölçmək daha effektiv baş verir. Şagird motivasiyası yüksəlir, pasivliyinin qarşısı alınır. Real həyatı bacarıqlar formalaşdırılır şagirdlərdə. Bir də dedik direktivlər, şagirdin dərsə cəlb olmağa vəsləndirilməsi, onları cavab verməyə, müzakirə etməyə, praktik tətbiqə sövq edən suallar, eyni zamanda şagirdin diqqətini cəlb edən, onları cavab verməyə sövq edən təlim vasitələri hazırlamaq, sinifdə işçi qrup atmosferi və şagirdlərlə bərabər valideynlərin yox, müəllimlərin də prosesə cəlb olunması. 7 mərhələli dərs sistemi vacib bir konsept deyil. Önəmli olan müəllimin interaktiv dərsi şagirdə uyğun şəkildə qurmasıdır. Müasir dərsdə bir də biz dərslərimizi quran zaman şagirdlərin öyrənmə tərzlərinə xüsusi diqqət yetirməliyik. Baxın, şagirdlərin öyrənmə tərzi deyəndə nəyi nəzərdə tuturam? Hər bir şagird eyni öyrənmir. Elə uşaq var ki, görərək öyrənir, elə uşaq var ki, toxunaraq öyrənir, elə uşaq var ki, eşidib öyrənir. Yəni, hər hənin bir cür öyrənmə bir forması var. Yəni, biz məcbur deyə bilmərik ki, hamı eyni cür öyrənir. Hətta şagirdin müəllimə ehtiyacı da fərqli ola bilər. Yəni, müəllimə olan ehtiyac da fərqlidir. Bu, bilsiniz nə deməkdir? Tutalım ki, elə şagird var ki, müəllimə çox ehtiyac duyur. Müəllim olmasa bir şey eləyə bilmir. Elə uşaq da var ki, müəllimə heç bir ehtiyacı olmur. Özü müəyyənlə, özü yəni, rahat şəkildə araşdıra bilir. Yəni, bu şagirdlərin müxtəlifliyindən xəbər verir. Və biz burada şagirdlərin bu müxtəlif öyrənmə tərzlərindən danışırıq. Biz öyrənmə tərzlərindən deyəndə 4 dənə əsas öyrənmə tərzi var və bir dənə əlavə olaraq bunu vurğuluyum ki, biz sizlə danışacağıq siz irəlidə pedagogika hissəsində Harvard Gardner nəzəriyyəsi. Gardner nəzəriyyəsinin 8 intellekt tipinin əsasında bunlar yaradılıbdır, yəni öyrənmə tərzləri. Amma bu 4 dənədir. Vizual öyrənənlər, bunlar necə öyrənirlər? Görərək, audiallar eşidərək, kinestetiklər toxunaraq, oxuyub yazaraq öyrənənlər isə qeydlər vasitəsilə və yaxud da hər hansı bir oxunu sadələşdirilmiş formada həyata keçirdərək öyrənirlər. Yəni, gördüyünüz kimi, bu 4 dənə öyrənmə tərzi hamıda eyni deyil, hərə də fərqli ola bilər. Mən demirəm ki, bir insanda bunun yalnız biri var, müxtəlif ola bilər. Sadəcə biri həmişə güclüdür. Biz bunu uşaqlarda müəyyənləşdirəndən sonra onlara uyğun dərs qura bilərik. Biz bilirik ki, uşaq vizualdırsa, biz çalışarıq ki, şəkilli təlimatlar və yaxud da görüntü, video və s. belə şeylərdən istifadə edək. Audiallardırsa, çalışıb onlara səsli şəkildə izahlar verə bilərik. Kinestetikdirsə, yəni rollu oyuna cəlb eləyə bilərik, praktik tətbiqə cəlb eləyə bilərik və s. Gördüyümüz kimi, biz şagirdlərin öyrənmə tərzini bildikdə, şagirdlərimiz üçün dərsi rahat şəkildə qurmağımıza bu bizə köməkli eləyə bilər. Bəs belə bir sual yaranır burada ki, ay müəllim, bəs müəllim o qədər uşağın öyrənmə tərzini bəs bilib, onların hamısına uyğun dərsi nətər qursun? Yəni, o boyutda uşaq var, hərəsinə bir-bir yanaşacaq ki, görün bu nətər öyrənir. Xeyr, müəllim elə bir unikal dərs keçməlidir ki, hər kəs orada özünü tapa bilsin. Yəni, vizual da özünü tapsın, audial da. Məsələn, müəllim bir video nümayiş elətdirir. Videoda səs də var, videoda görüntü var. Videoda yazılar da gelir. Ən azından müəllim burada bu 3 dənə öyrənmə tərzini nəzərə alır. Vizuallar da nəzərə aldı, audialları da və oxuyub yazaraq öyrənənləri də nəzərə almış olur. Bir fəaliyyətlə üçün nəzərə almaq olur. Vizual öyrənənlər yeni məlumatı əldə etmək, başa düşmək üçün şəkillərdən, xəritələrdən, qrafik vasitələrdən istifadəyə üstünlük verir. Əslində bu öyrənmə tərzi o qədər belə problem yaradacaq bir dərs deyil, rahat bir dərsdir. Məlumatı öyrənməyə üstünlük, görməyə üstünlük verirlər. Təsəvvürdə vizuallaşdırırlar. Qrafik, diaqram, şəkil və xəritələrlə işləməyə xoşlayırlar. Kimlər? Vizuallar. Daha sonra burada üsullar hansılardır? Hansı üsullardan istifadə edib uşaqların məhz vizual öyrənmə tərzlərini nəzərə ala bilərik? Bəzi rənglərlə işarələmək, şəkilli olan kartlardan istifadə etmək, qeydlərin şəklini çəkmək, rəngli yapışqanlı kağızlardan istifadə etmək bunlar vizuallara aid olan bir nümunə hesab olunur. Yəni, rahatdır. Yəni, bunu tapmaq o qədər də bizim problemimiz olmayacaq. Audiallar necədir? Burada təkcə
dinləməkdən söhbət getmir də. Yəni audial eşidərəkdir, düzdür. Amma təkcə burada dinləməkdən söhbət getmir. Hətta danışmaqdan söhbət gedir. Deyir, öyrənənlər yeni məzmunu ən yaxşı şəkildə mühazirələr, qrup müzakirələri kimi situasiyalarda dinləmək və danışmaqla başa düşürlər. Bu, mesela öyrənmək üçün əsas vasitə dinləməkdir. İnformasiyanı digərlərini dinləməyə üstünlük verir. Eşitdiklərini effektiv şəkildə xatırlayır. Bak, burada buna diqqət edin. Ucadan oxumaq, oxuduğunu ucadan danışıb öyrənmək, yoldaşı ilə müzakirə etmək, səsli qeydlər aparmaq. Bak, görürsünüz, səs var, danışıq var, nitq var, dinləmə var. Audiallar məhz bunları daha çox sevirlər. Kinestetik. Bu cür öyrənənlər məlumatı toxunma vasitəsilə daha yaxşı anlayır və praktik öyrənirlər. Bak, mesela adi laboratoriya işinin özü kinestetik təlimdir. Fiziki həyata keçirilən idman ola bilər. Sonra nə tutaq ki, bir işin praktik olaraq həyatiyanın sahədə görülməsi bunların hər biri kinestetiki bizə verir. Kinestetiklər toxunaraq öyrənir. Qurmağı, yaratmağı xoşlayır. Mühazirələri xoşlamırlar kinestetiklər. Bilsin, mühazirə axı sırf danışıqla bağlıdır. Yəni, bir növ desək ki, nitqlə bağlı olduğuna görə kinestetiklər xoşlamır. Amma audiallar mühazirə tipli dərsləri sevirlər. Çünki mühazirədə danışıq olur, danışanda sən də dinləyirsən. Amma kinestetiklər praktika sevir deyə mühazirə tipli dərsi xoşlamır. Mexanizmlərə və detallara maraq göstərirlər. Necə icra olundu, necə həyata keçirildi və s. bunlar. Kinestetikin öyrənmə üsulları hansıdır? Qeydləri yoxlayarkən hərəkət etmək, rollu oyunlardan istifadə etmək, laboratoriyada işləmək, bayaq namunları dedim. Bunlardan istifadə edib kinestetik öyrənmə tərzini həyata keçirmək olar. Öyrənənlər, yəni oxuyub yazaraq öyrənənlər bəs necə öyrənirlər? Sözlər vasitəsilə daha yaxşı öyrənirlər. Bu cür şagirdlər çoxlu qeydlər aparan və həvəsli oxucular olurlar. Məsələn, oxuyur və bununla da bağlı müvafiq qeydlər aparır. Məsələn, tutalım ki, mən ingilis dilində çətin sözləri yadımda saxlaya bilmirəm. Sözü oxuyuram və onu yazıram. Yazıram, qeydlər götürürəm və bunun vasitəsilə öyrənirəm. Və ya mən danışdıqca sən orada bir qeyd eləyirsənsə, bax bunun özü də nədir? Yenə də yazaraq öyrənmə hesab olunur da. Bu da olur nə? Oxuyub yazaraq öyrənmə tərzi. Oxumaqla öyrənir. Yazılı qeydləri rahatlıq verir. Qeydlər əsasında fikir ümumiləşdirir. Mətni oxumağa maraq göstərirsə, oxumaq, yazmaq varsa götürəcəksiniz nəyə? Oxuyub yazaraq öyrənənlər. Kitabxanaya getmək, öyrəndikləri ilə bağlı yazılı qeydlər etmək, mətni öz sözləri ilə yenidən yazmaq, bu oxuyub yazaraq öyrənənlərə aid olan bir situasiyaları formalaşdıra bilər. Yəni gördüyümüz kimi hər bir öyrənmə tərzinin özünə məxsus bir xüsusiyyəti var. Və burada da deyir ki, hər birimiz müxtəlif öyrənmə tərzlərinə malik ola bilərik. Öyrəndiyimiz o zaman effektiv mənimsənilir ki, seçdiyimiz öyrənmə tərzi ilə ona öz öyrənmə tərzimiz üst üstə düşsün. Yəni məsəl üçün seçdiyimiz məsəl tutaq ki, şəkildir, amma sən audialsansa, bu sənin öyrənməni tam təmin edə bilməyəcək. Sən özünün öyrənmə tərzinə uyğun olan tapşırıqlara üstünlük verməlisən. Sinifdəki şagirdlər də müxtəlif öyrənmə tərzinə sahibdirlər. Əgər dərsi yalnız kitabdan oxumaqla öyrətməyə çalışsaq, o zaman digər öyrənmə tərzlərinə sahib şagirdlər üçün dərs maraqsız olacaq. Şagirdlər dərs prosesini cəlb etmək çətinləşəcək. Yəni deyir ki, elə dərs keçir ki, hamının nəzərə aldı. Şagirdlərin öyrənmə ehtiyaclarını nəzərə alaraq dərs zamanı müxtəlif öyrənmə tərzlərinə uyğun üsullardan istifadə etmək məqsədə uyğundur. Yəni yalnız bir tip uşaqları nəzərə alsaz, yalnız vizualları nəzərə alsaz, bu yanlış olacaq. Bilirsiniz niyə görə yanlış olacaq? Çünki siz ancaq bir öyrənmə tərzini nəzərə aldığınıza görə sinifdə bərabər imkanları pozacaqsınız. Və eyni zamanda siz şagird müxtəlifliyini nəzərə almayacaqsınız. Şagird müxtəlifliyi. İndi burada ortaya bir sual çıxır. İngilis dilində müxtəlif sözünün mənası nədir? Müxtəlif nə deməkdir ingilis dilində? Həmin sözün ingilisini çalışır. Hədə müxtəlif nə deməkdir ingilis dilində? Different. Aha, ortaya gəldi çıxdı hansı təlim? Diferensial təlim. Deməli, yoldaşlar, diferensial təlim, elə o bildiyimiz o difference sözü var, bax ondandır. Müxtəlif, fərqli.
Çünki sinifdəki uşaqların hamısı eyni olmur. Uşaqların hərəsi bir düşüncə tərzindədir. Uşaqların hərəsinin bir cür marağı var. Uşaqların hərəsinin bir öyrənmə sürəti də fərqlidir. Uşaqların hərəsi bir potensiala sahibdir. Uşaqların hərəsinin öz maraq dairəsi var. Demək ki, uşaqlar müxtəlifdir. Və sən təksən. Müəllim olaraq təksən. Necə eləməlisən ki, bu dərs hamıya uyğun olsun? Deməli, sən bütün hər kəsi nəzərə alan bir təlim həyata keçirdirsənsə, buna deyilir differensial təlim. Sinif bir dənədir. Tutalım 8-ci sinif. Eyni sinif oldu da, bəli. Eyni sinifdə müxtəlif öyrənmə tərzlərinə malik, öyrənmə xüsusiyyətlərinə malik olan şəxslər üçün müxtəlif metodlarla keçirilən dərslərə differensial təlim deyilir. Baxın, yenə dedirəm. Eyni sinif mühitində deyirəm, amma fərqli sinif mühitində demirəm. Testdə bəzən belə yazır ki, fərqli məkanlarda həyata keçirilən eyni şagirdlər üçün olan təlimə differensial təlim deyilir. Xeyr, eyni məkanda, eyni mühitdə, eyni sinifdə olan şagirdlər üçün eyni sinifdə olan, amma müxtəlif tərzlərə sahib olan, müxtəlif öyrənmələrə sahib olan şagirdlər üçün həyata keçirilən təlim differensial təlimdir. Burada da verir ki, differensiallaşma eyni sinif və ya eyni təlim mühitində müxtəlif qruplara, yəni intellektə, nailiyyətə, qavramasına görə müxtəlif qruplara daxil olan şagirdlərə fərqli metodları, o da eyni deyil, o da fərqli. Bir dənə eyni olan eyni təlim mühitidir. Yerdə qalan hər şey fərqli olmalıdır. Çünki uşaqlar müxtəlifdir axı. Eyni mühitdə müxtəlif şagirdlər üçün keçirilən təlim nə oldu? Differensial. Bax, qısacası. Eyni mühitdə müxtəlif şagirdlər üçün. Burada deyir ki, differensiallaşma eyni təlim mühitində daxil olan şagirdlərə fərqli metodlarla işləmək dərslərinə hər qrup şagirdə uyğun planlaşdırılmasıdır. Differensial təlim adətən eyni məkanda müxtəlif öyrənmə xüsusiyyətlərinə və tələflərinə görə fərqlənən qrupların heterogen sinif olduğunu mühitdə tətbiq edilir. Heterogen siniflər. Heterogen nə deməkdir? Qarışıq, fərqli, yəni uşaqlar çox fərqlidirlər orada. Demək ki, differensial təlim heterogen siniflərdə həyata keçirilir. Bu da nəyə görə? Eyni mühitdə müxtəlif şagirdlər var ona görə. Məsələn, müxtəlif təlim ehtiyacı, öyrənmə xüsusiyyətlərinə malik olan şagirdlər üçün müəllim daha çevik dərs planlamalıdır. Müəllim müxtəlif səviyyələrdə olan şagirdlərə uğur qazanması üçün lazım olan məzmunu öyrənmək üçün istifadə olunan fəaliyyəti və ya şagirdlərə uyğun gözləntini düzgün müəyyənləşdirməsi dərsi planlamada differensiallıq onda yəni planlayırsa differensiallaşma baş verir. Niyə görə? Çünki sən ancaq öz bildiyin kimi dərs keçsən, ancaq tutalım vizualları nəzərə alsan, ancaq audialları nəzərə alsan, bu zaman differensiallıq baş verməyəcək. Əsas məqsəd ondan ibarətdir ki, müəllim dərs zamanı qarşıya qoyulan məqsədə bütün şagirdlərin çatdığına əmin olsun. Deyir, məlumdur ki, şagirdlər öyrənmə sürətinə görə, baxın, şagirdlər öyrənmə sürətinə görə fərqlidirlər. Adi bir sual verim sizə. Öyrənmə sürəti fərqli olduğuna görə də kimisi tez düşünür, kimisi gec düşünür. Mənim sual verəndə mütləq şagirdə nə verməlidir sualın cavablandırılması üçün? Vaxt verməlidir. Bəli, gözləmə müddəti verməlidir. Bilirsiniz nəyə görə? Gözləmə müddəti verəndə siz hamıya bərabər imkanlar yaradırsınız. Və bu da elə əslində elə differensial yanaşmanın göstəricisidir. Ona görə şagirdlərə öyrənmə sürətləri fərqli olduğuna görə onlara əgər elə imkan yaradırıqsa ki, hamısı düşünsün, hə, bu onda hamını nəzərə almaqdır. Differensial. Sizə testə versə ki, müəllim gözləmə müddəti verirsə, bu hansı təlimdir? Differensial təlim problemsiz deyə bilərsiniz bunu. Şagirdlər öyrənmə sürətinə görə fərqlənirlər. Bu baxımdan bir konsepsiyanın qavranması və təlim nailiyyəti yüksək olan şagirdlərə çətinlik dərəcəsi daha yüksək, qavrama potensialına görə isə zəif olan şagirdlərə də çətinlik dərəcəsi daha aşağı tapşırıq olan suallar verilə bilər. Yəni siz nə edə bilərsiniz? Zəif uşaqlara zəif tapşırıq, güclərə isə güclü tapşırıq verə bilərsiniz. Yəni siz nə edə bilərsiniz bunu? Qarışıq eləyirsiniz də, məsələn sualları hər tipə uyğun hazırlayırsınız, çətin, orta, asan. Onsuz da ki güclü şagird hamısını işləyəcək. Zəif heç olmasa nəsə qazanması üçün nəsə işləməsi lazımdır da orada. Sən əgər bunu həyata keçirdirsən, sualları hamısını eyni çətin səviyyəsində yox, müxtəlif çətinlik səviyyəsində qoyursansə bu da differensiallıqdır. Bu yanaşma həmçinin müxtəlif intellektə malik olan şagirdlərə də şamildir. Bir sözlə, elə şərait yaradır ki, təlim mühiti bütün şagirdlər üçün səmərəli olur. Differensiallaşma ilə bağlı bir sıra ümumi yanlış təsəvvürlər var. Aha, demək ki, bəzi sərt bilinən məsələlər var. Bunlar hansılardır? Bəzi müəllimlər hesab edir ki, tədris zamanı sadəcə bir neçə əlavə fəaliyyət verirsənsə, tədris differensiallaşır.
Əslində isə differensiallaşma müəllimin səriştəliyinin, səriştəlik nədir, bacarıqlılığının göstəricisidir. Və bütün fəaliyyətlərdə əks olunmalı. Yəni, differensiallıq müəllimin bütün fəaliyyətlərində əks olunmalıdır. Bu, testin cümləsidir. Görək, indi onu kim səsləyəcək də? Müəllim hər bir şagirdə eyni tapşırığı verəndə, bax, hər bir şagirdə eyni tapşırığı verəndə, tədris differensiallaşar? Yox. Bütün şagirdləri ümumi meyər əsasında qiymət, ümumi nə qiymətləndirirsən ki? Axı, şagirdlər müxtəlifdirsə, onların spesifik olaraq qiymətləndirməzdən axı. Ümumi meyər əsasında qiymətləndirdikdə, differensiallaşma baş vermir. Təlim üsullarını yalnız istedadlı şəxslər üçün tətbiq etdikdə, tədris differensiallaşmır. Tədris prosesində dəyişməz qruplar yaradırsa, dəyişməz qruplar nədir? Fərqliklər eləmir, ancaq standart. Bunda da tədris differensiallaşmır. Fikir verdiniz indi, differensiasiya ilə bağlı yanlış yanaşma budur ki, differensiasiya müəllimin səriştəliyinin göstəricisi olmalıdır. Bir neçə fəaliyyət verməklə tədrisi differensiallaşdırmırsan. Müəllim bir şagirdə, hər bir şagirdə eyni tapşırıq verəndə, onları ümumi meyərdən qiymətləndirəndə, ancaq istedadlıları nəzərə alanda və dəyişməz qruplar yaradanda tədris neynəmir? Differensiallaşmır. Bax, differensiallaşmır. Belə deyək. Ona görə də differensial təlimi biz həyata keçirdən zaman diqqətli olun ki, neynəyək? Şagirdlərin müxtəlifliyini mütləq bütün məqamlarda, bütün fəaliyyətlərdə nəzərə alaq. Differensial təlimi bəs necə həyata keçirmək olar? Bax, differensiallaşma şagirdin əvvəlki bilik bacarıqlarına istinad edərək baş verməlidir. Niyə görə? Çünki uşağın vəziyyətini bil ona uyğun qurdu. Ona görə əvvəlki bilik bacarıqlarının qiymətləndirilməsindən və fərdi təlim məqsədlərinin müəyyən edilməsindən başlayır. Tək-tək də hərəsinə uyğun. Differensial təlimi reallaşdırmaq üçün müxtəlif yanaşmalar mövcuddur. Amma yadda saxlayın ki, həmişə differensial təlim zamanı şagirdin üç xüsusiyyəti nəzərə alınmalıdır. Yəni bu mütləqdir. Şagirdin marağı nəzərə alınmalıdır. Şagirdin hazırlıq səviyyəsi nəzərə alınmalıdır. Şagirdin öyrənmə tərzi nəzərə alınmalıdır. Baxın yoldaşlar, müəllim uşaqların qarşısına gətirib buyur ki, ekologiya haqqında esse yazacaqsınız. Uşaqlardan biri təbii ki, öz-özünə fikirləşir ki, ayda, nəfs mövzu oldu, mən istəyirdim ki, vətən mövzusunda yazam. Nə olacaq? Şagird marağı nəzərə alınmayacaq. Bəs belə olsa nədir olar? Müəllim şagirdlərə deyir ki, kim hansı mövzuda istəyir, o mövzuda esse yazsın. Hə, fikir verin. O zaman müəllim şagirdi nəyə nəzərə aldı? Marağını nəzərə aldı. Və yaxud da müəllim mövzunu müəyyənləşdirdi. Uşağa dedi ki, müzakirə obyekti sizlikdir. Müzakirə obyektini, yəni mövzunun üzərində, hansı müzakirə obyektinin üzərində fikirləşək, onun zəhmət olmasa, üzərində deyin. Hə, bu da şagirdi nəyə nəzərə alıram? Marağını nəzərə alıram. Tədris zamanı differensiallaşmanı təmin elədiyimizə görə fikirləşməliyik ki, əgər uşaqlar müxtəlifdirsə, onların maraqları da müxtəlifdir. Uşaqların marağına xidmət eləmək istəyiriksə, onların marağını təlim zamanı nəzərə alırıq. Onda differensiallaşma baş verir. Sonra müəllim nə edir? Gətirir, tapşırıqları uşağın qabağına atır, deyir ki, işləyir. Tapşırışmır ki, bu uşağın səviyyəsi var, yoxsa yoxdur, bunun potensialı varmı, yoxsa yoxdur. Müəllim nə edəməli idi? Müəllim uşağın differensiallığını nəzərə almaq üçün diaqnostik qiymətləndirmə aparmalı idi. Bu diaqnostik qiymətləndirməni aparandan sonra nə edəməli idi? Şagirdin səviyyəsini müəyyən etməli idi. Sonra da o səviyyə uyğun tapşırıq hazırlamalı idi ki, hazırlıq səviyyəsində differensiallığı nəzərə alsın. Bir də bayaq danışdığımız öyrənmə tərzləri. Bu, niyə öyrənmə tərzini mən sizə indi izah elədim, yoldaşlar? Görsünüz, differensiallığa bağlıdır deyə izah elədim. Amma kitabın fərqli-fərqli yerlərindədir bu dərslər. Şagirdin məzmunu hansı yolla daha yaxşı öyrənməsini biz öyrənirik ki, bu vizual öyrənir audio-aldı, kinestetikdir, nədirsə bu dörddən olanda. Onu müəyyən edəndən sonra başlayırıq dərsimizi, ona uyğun qururuq. Onda da şagirdin öyrənmə tərzini nəzərə alırıq. Demək ki, yoldaşlar, differensial təlimi reallaşdıran zaman biz şagirdin üç xüsusiyyətini nəzərə almalıyıq. Marağını, hazırlıq səviyyəsini və öyrənmə tərzini. Burada da bayaq dediklərimin müqayisəli şəkildə cədvəldə əksini görürsünüz. Həm ənənəvi yanaşma, həm differensial yanaşma. Yəni, marağa ənənəvi yanaşma, marağa
differensial yanaşma, hazırlıq səviyyəsində ənənəvi differensial, öyrənmə tərzində ənənəvi və differensial yanaşmanı deyə bilərik. Məsələn, birini deyirəm, tarix dərsində müəllim müzakirə üçün ya və ya layihə üçün bir mövzu müəyyənləşdirir. Öz eləyir ki, bu mövzunun üzərində müzakirə olacaq. Amma burada nə deyir? Müəllim müzakirə mövzusunu müəyyənləşdirir, şagirdlər isə müzakirə obyektini, yəni hər hansı bir mövzu müxtəlif hadisə fakt əsasında öyrənilə bilər. Bu faktlar vasitəsilə şagirdlər özləri tərəfindən onların maraq dairəsinə uyğun müəyyənləşdirilirsə, onda sən maraqda differensial yanaşmanı göstərirsən. Amma maraqda ənənəvi yanaşmanı göstərəndə isə hər şeyi müəllim eləmiş olur. Sonra yoldaşlar, gəldik nəyə? Dərsimizin 5 dənə komponenti, daha üzr istəyirəm, 4 dənə komponentini vurğulayacaq. Əvvəla yoldaşlar, kimin kitabı əgər köhnə kitabdırsa, əgər bu komponentlər köhnə kitablarda, yəni 2022-2021-dirsə də, köhnə kitabda bax bunu 4, yox 5 dənədir. 5-cidə də öyrənmə mühiti yazılıb. Siz köhnə ilə onu oxumayacaqsınız. Çünki təzə nəşrdə 2023-də o 5-ci komponenti çıxardıblar variantlardan. Sadəcə olaraq... Onda öyrənmə mühiti öyrənməyək. Yox, yox, öyrənmirsiniz. Sadəcə 4-ünü öyrənirsiniz, belə deyim. 4 dənədir. Demək ki, dərsin əsas bir neçə komponenti, yəni 4 dənə komponentində öz əksini tapmalıdır, differensiallıq. Yəni ona görə də sən dərsin 4 komponentinin 4-ündə də differensiallığa yer verməlisən. Necə yer verməlisən? Gəlin ona baxaq. Birinci məzmun komponentidir. Məzmun komponenti nədir? Məsəl üçün, hal-hazırda görürsünüz, mən sizə mövzu izah edirəm. Sizin qazandığınız bu bilik məzmundur. Bu oxudulacağınız material məzmundur. Bu məzmun şagirdə ötürülən informasiyadır. Bu informasiyanı şagirdə biz hamısını çətin vəziyyətdə ötürə bilmərik. Sadədən mürəkkəbə izah edirik. Görürsünüz, mən sizə mövzunu görürsünüz, nətər izah edirəm. Birinci başladım interaktiv təlimdən, sonra öyrənmə tərzinə gəldim. Öyrənmə tərzi ilə uşaq müxtəlifliyinin fikrini ortaya çıxartdıq. Sonra isə sizdən different sözünün mənasını, yəni differensial sözünü ortaya çıxartmaq üçün bir sual verdim. Gəldim bu mövzuya. Ki, görsünüz, elə axıcılığı təmin eləməyə çalışıram ki, öyrəcilik daha yaxşı baş versin. Ona görə də mən məzmun komponentini elə bil hal-hazırda həyata keçirdirəm. Burada deyir ki, sadədən mürəkkəb öyrətdə, yəni uşağı. Bildiyiniz kimi, dərs zamanı tədris olunan məzmun alt standartın tələbinə uyğun olmalıdır. Lakin tədris zamanı sinifdə olan şagirdlərin bəziləri məzmunu tamamilə anlamaya bilər. Bəziləri qismən mənimsəmiş ola bilər. Bəziləri isə daha yaxşı qavraya bilər. Görürsünüz, hər tip uşaq var da. Yəni, deyək ki, differensial bir mühit var sinifdə. Heterogen bir sinif var sinifdə. Sən indi məzmunu öyrətməlisən ki, əli də başa düşsün, vəli də başa düşsün. Bunun üçün nə etməliyik? Şagirdlər üçün tapşırıq hazırlayarkən diqqət etmək lazımdır ki, bu tapşırıqlar Bloom taksonomiyasının, yəni idrak taksonomiyasının mərhələlərinə uyğun olsun. Təbii ki, Bloom'un da mərhələləri hansılarıydı, xatırlamaqdan yaratmağa qədər olan. Yəni, Bloom taksonomiyasına görə hazırlanan hər mərhələyə uyğun sual hazırlayanda, suallar asandan çətinə doğru sıralanmış olur. Onda da hər uşaq tapşırıqla təmin olunur da. Asan tapşırığı zəiflər işləyir, güclər hamısını işləyir və s. Burada bir neçə nümunə var. Bax, məsələn, deyim, tolerantlıq nədir? Bax, hatırlamağın sualdır. Tolerantlığın növləri onların mahiyyətini uyğunlaşdırın, anlamaqdır. Mədəni tolerantlığı əks etdirən rollu oyun nümayiş etdiyi tətbiqdir. Sonra daha məqsədə uyğundur, təhlil etməkdir. Sonra tolerantlığı, tolerantlı olması nə dərəcədə vacibdir, dəyərdir. Bir də aradan götürmək üçün yeni bir plan hazırla yaratmaqdır. Görürsünüz, uşağa tolerantlığın nə olduğunu öyrətmək üçün sadədən mürəkkəbə bir arzılıq düzdüm. Yəni, Bloom'un idrak taksonomiyasına uyğun uşaqlara suallar verdim. Uşaqların bu suallara cavab verməsi ilə onların hər birini sualla təmin edə bilirəm. Məsələn, tolerantlıq nədir deyəndə zəif şagird tez cavab verə biləcək. Digərləri isə yenə də aktiv şəkildə iştirak edə bilər bu vəziyyətdə. İkinci komponent hansıdır? Proses. Bəzən mənə çox sual verir. Ay, mənə proseslə nəticəni qatıram. Yoldaşlar, baxın. Dərs prosesini quran adam müəllimdir. Deməli, prosesi quran müəllim olacaq. Bəs nailiyyəti göstərən kim olacaq? Şagird. Elə bil ki, belə yadda saxlayın da. Prosesi müəllim təşkil edir. Nəticəni şagird verir. Təbii ki, sən görürsən ki, sənin sinifində vizuallar var. Üsul seçəndə vizuallara uyğun seçirsənsə, bu nə olur? Proses. Görürsən, kinestetiklər var. Rollu oyun üçün şərait qurursan.
Ne olur? Proses. Görsün kim elədi? Təşkilat çalışını kim eləyir? Müəllim. Bunun mahiyyəti bundadır. Sonra eşidən öyrənənlər üçün məsələn maqnitofon gətirirsiniz, nə bir səs aparatı gətirirsiniz. Orada bir səsli mətn dinlədirsiniz. Bu şəraiti qurursunuzsa bu nə olur? Proses. İndi deyirəm ki, vizual öyrənən şəkil çəkib təqdimat etdi. Bu nə olar? Nəticə. Evi prosesi müəllim qurur. Uşağın öyrənmə tərzini nəzərə alaraq. Şagird isə o müəllimin qurduğu prosesin içində öz öyrənmə tərzinə uyğun nəticə bəlli eləyir, nəticə ortaya qoyur. Baxın yoldaşlar, oxu materiallarını vizual və sözlə öyrənənlərə uyğun seçmək. Eşidərək öyrənənlərə mövzunun səsli versiyasını dinlətməyə imkan yaratmaq. Kinestetik öyrənənlərə tapşırığı bitirmək üçün müxtəlif fəaliyyətlərə imkan vermək. Müzakirə obyektinin şagirdlər tərəfindən seçilməsini təmin etmək. Bunlar nəyə aiddir? Proses komponentinə. Amma indi gəlin nəticənin altında yazanlara baxın. Yazıb oxuyaraq öyrənənlər mətnlə bağlı təqdimat hazırlayır. Vizual öyrənənlər mətnlə bağlı qrafik təsvirlər hazırlayır. Eşidən öyrənənlər səsli məruzə edir. Kinestetiklər mətni səhnələşdirir. Kim? Kim eləyir bunu? Şagird eləyir. Demək ki, prosesi quran müəllim, nəticəni verən şagird. Belə yadımızda saxlayaq. Hər bir şagirdin, indi gəlin bunun nəzərə olan hissəsinə baxaq, hər bir şagirdin özünə məxsus intellekti və öyrənmə tərzi vardır. Uğurlu differensial təlim özündə məzmunu müxtəlif yollarla çatdırmağı ehtiva eləyir. Differensial təlimə görə bütün şagirdlər eyni dərəcədə müəllimin köməyinə ehtiyac duymur. Kimsə az, kimsə çox. Bəzi şagirdlər fərdi, bəzilər cütlərlə, bəzilər qruplarla işləməyi seçə bilərlər. Bəzi şagirdlər müəllim ilə fərdi şəkildə inkişaf etdiyi halda bəziləri məzmunu qarşılıqlı əlaqə ilə yaxşı mənimsəyirlər. Və differensial təlim zamanı şagirdin marağı da nəzərə alınmalıdır. O zaman müəllim dərsi quranda da o zaman şagirdin bu xüsusiyyətlərinə uyğun təşkil edirsə, bir növ müəllim təşkilatçılıq işi görürsə, cavab nə olacaq? Proses komponenti. Bəs nəticə nədir? Nəticə şagirdin dərsin sonunda məzmunu mənimsədiyinin göstəricisidir. Esse, layihə, hesabat və digər şəkildə ola bilər. Şagirdlərə öz öyrənmə tərzlərinə uyğun tapşırıqlar hazırlamağa, nəticə hasil etməyə imkan yaratmaq lazımdır. Ki, şagirdlər öz nəticələrini ortaya qoya bilsinlər. İndi sual verirəm, yoldaşlar. Müəllim şagirdlər üçün Oqtay Eloğlu əsərini səhnələşdirməyə şərait yaratdı. Nə olacaq? Proses. Şagirdlər Oqtay Eloğlu əsərini səhnələşdirdilər. Bəli, bəli. Sonra vizuallar üçün şəkilli təlimat payladı. Proses. Uşaqlar öz təqdimatlarını şəkillər vasitəsilə təqdim etdilər. Nəticə. Bəli. Aydındır olmaqdır. Yəni, sadəcə olaraq diqqətli olmaq lazımdır ki, bu şagirdin gördüyü işdir, yoxsa müəllimin gördüyü işdir. Proses nəticəni yəni belə fərqləndiririk. Bax, burada deyir ki, şagirdin əldə etdiyi bilik və bacarıqlar, burada da yazıb ki, dərsin şagirdlər üçün düzgün qurulması. Proses düzgün qurulma, nəticə isə şagirdin əldə etdiyi. Bir də yoldaşlar, dərsin qiymətləndirmə komponentində də differensiallığa yer vermək lazımdır. Bilsiniz nəyə görə bunu dedim? Çünki yadınızda saxlayın ki, sinifdəki uşaqların hamısı eyni olmur da, yəni hərəsi bir cür xüsusiyyətə malikdirlər. Və müəllim də effektiv şəkildə dərsi qurub, sonra onu qiymətləndirəndə uşaqların hərəsi bir cür qavradığına görə onları hərəsini bir cür elə qiymətləndirməlidir. Əgər müəllim bunu eləyirsə, o zaman nə olacaq? Formativ qiymətləndirməyə əməl eləyir. Daha doğrusu, qiymətləndirmədə differensiallığa nəzər olacaq. İndi gəlin belə bir sual verim. Tutalım ki, 10 sual işlətmişsən uşağa. Elə uşaq var, 10-nu da düz yazıb. Elə uşaq var, 3-ünü düz yazıb. Eləsi var, 5-ini düz yazıb. Eləsi var, 7-sini düz yazıb. Siz onların hamısına eyni rəy verərsiniz, eyni qiymət verərsiniz, eyni fikir bildirərsiniz onların nailiyyətlərinə, yoxsa hərəsinə fərqli-fərqli? Fərqli yazdıqlarına görə yəni. Bəli, gördünüz. Demək ki, uşaqlar müxtəlif nailiyyət göstərsə, bax müxtəlif, differensial. Sən onlara müxtəlif rəylər verməlisən. Amma ümumi şəkildə eləsən, bu artıq qiymətləndirmədə differensiasiyanı nəzərə almadığını göstərəcək. Və burada da vurulur ki, formativ və summativ qiymətləndirmənin nəticəsinə uyğun olaraq sinifə ümumi rəy bildirməyə əvəzinə hər bir şagirdə əks əlaqə rəy deməkdir də yəni, vurulur.
Onlara ayrı-ayrı da çətinlik dərəcəsi, çətinlik çəkdiyi mövzularla bağlı nəyin üzərində işləyəcəyi barədə konstruktiv rəylər, konstruktiv sözün mənası inkişaf etdirici deməkdir. Etdirici. İnkişaf etdirici rəy verir. Sinifdə eyni zamanda müəllim tərəfindən aparılan qiymətləndirmədə, özünü qiymətləndirməyə, qarşılıqlı qiymətləndirmədən də istifadə diferensial təlimə imkan yaradır. Burada baxın, diaqnostikin adı yoxdur. Burada formativ və summativin adı var. Bax, onu da diqqət edin. Testi onu da veriblər. Bir də gəldik, yoldaşlar, nəyə? Burada həmin o komponentlər var idi. Həmin komponentlərə yenə də, məzmuna da ənənəvi və diferensial yanaşma, prosesi də ənənəvi diferensial, nəticəyə də ənənəvi diferensial, qiymətləndirməyə də ənənəvi diferensialı dedik. Yəni, bunu zaten bayaq danışdım hər bir haqqında. Bu məlumat üçün əlavə verilibdir burada. Bunlara diqqət edərsiniz. Bir də yoldaşlar, mən sizə nəyi demək istəyirəm? Yadda saxlayın ki, diferensial təlimin bir sıra üstünlükləri var. Təbii ki, üstünlüyü çoxdur. İndi biz burada qeyd olunan bəzi məsələlər var, onlara diqqət edək. Tədqiqatlar göstərir ki, diferensial təlim yüksək qabiliyyətli şagirdlərlə yanaşı əlilliyi olan şəxslər üçün də nəzərdə tutulub. Diferensial təlim əlilliyi olan şəxslər üçün də həyata keçirilə bilər. Yalnız yüksək potensiallı şəxslər üçün yox. Sonra şagirdlərə material necə öyrənə biləcəklərinə dair daha çox seçim verdikdə onlar öz öyrənmələri üçün daha məsuliyyətli olurlar. Bu bilsiz nədir? Uşaqlara seçim verib onların marağını nəzərə alanda onlar öyrənmə prosesində daha yaxşı iştirak edə bilirlər. Həm də uşaqların öz öyrənmə tərzlərinə uyğun onlara tapşırıq verəndə onlar daha məsuliyyətli olurlar. Uşaq vizualdırsa, öz tapşırığını işləyəndə daha məsuliyyətli olacaq. Vizuala audial tapşırıq verəndə çox da məsuliyyətlə yanaşmayacaq buna. Amma vizuala vizual tapşırıq verəndə isə daha məsuliyyətli olacaq. Müəllimlər öyrənmə prosesini şagirdlərin təlim ehtiyaclarına görə təşkil etdiyindən indi düşünün də, müəllim axı diferensial təlim keçəndə axı hamıya uyğun tapşırıq hazırlayır. Hamı özünün bacarığına uyğun nəsə tapır axı o dərsdə. Ona görə də sinifdə nizam, intizam problemlərinin olduğu az müşahidə edilir. Əvəzində şagirdin öyrənməsi daha çox baş verdiyinə görə uşaqlar öyrənməklə daha çox məşğul olurlar. Bir də yoldaşlar, diferensial və scaffolding anlayışı var. Diferensial təlim və scaffolding. Scaffolding Vygotskinin sosial təlim nəzəriyyəsində bir konsepsiyadır. Biz bu haqda irəlidəki dərslərimizin birində geniş şəkildə danışacaq, yəni pedaqogika hissəsində. Yada saxlayın, scaffolding böyük anlayışdır. Scaffolding sözün mənası kömək, dəstək, yardım deməkdir. Amma diferensiallaşma isə kiçik, 1-45 dəqiqə nəhat edir. Yəni, diferensial təlim həyata keçirməklə müəllim əslində scaffolding fəaliyyətini də həyata keçirmək olur. Bunlar eyniləşdirilməməlidir. Diferensiallaşma bir dərs prosesini əhatə edir, scaffolding isə bütün prosesi əhatə edir. Yəni, ümumi yanaşmadır. Ümumi təlim strategiyası kimi diferensiallaşma scaffolding oxşuyur. Belə ki, ikisində də məqsəd müxtəlif şagirdləri eyni təlim nəticəsinə çatmasına nail olmaqdan, yəni şagirdin olduğu yerdən hədəfə çatdırmaqdan ibarətdir. Və amma bununla bərabər hər iki yanaşma bir-birindən də fərqlənir. Diferensial yanaşma dərs prosesində tətbiq olunur. Baxın, diferensiallaşma dərs prosesində tətbiq olunur. Amma scaffolding isə bütövlükdə tədris yanaşmasına hat edilir. Məsələn, scaffolding edilən materialın hissə-hissə asan dildə, çətin dilə doğru təqdim edilməsi şagirdin əvvəlki və bilik bacarıqlarına istinad edərək daha təcrübəli birisini fasilitasiya ilə, səmərli öyrənmə ilə təmin edir. Bu, Vygotski yanaşmasına aid olan bir izahdır. Ola bilər anlaşılmaz qala. Önəmli deyil, yəni. Onsuz da bunu keçirəm sizə. Amma diferensiallaşma isə bu proses fasilitasiyasız da həyata keçirilə bilər. Məsələn, müəllim daha təcrübəli birisi oxumağı öyrənən şagirdə əvvəlcə hərfləri, söz hərf birləşmələrini öyrədir. Daha sonra isə sözlərin cümlədə oxunmasını təmin edir. İntonasiya, məntiqi, vurğu anlayışlarını formalaşdırır. Bununla paralel şəkildə oxuyub anlamanı da təmin edir. Bu scaffolding hesab olunur. Lakin bütün bu proses zamanı öyrənməni təmin etmək üçün daha təcrübəli birinin şagirdə təlim ehtiyacının nəzərə alınması diferensial yanaşmadır. Yəni daha təcrübəli birisi deyəndə, yəni məsələn müəllim, səndən daha təcrübəli başqası səni öyrədirsə bu scaffolding yanaşmasıdır. Və eyni zamanda sən uşağa burada müxtəlifliyini nəzərə alırsan axı bu köməkliyi eləyəndə, bu da diferensial yanaşma hesabı olunur. Qısacası,
Diferensial təlimi sən həyata keçirdəndə scaffolding-i də həyata keçirdirsən. Və burada da belə bir cümlə keçir. Diferensial yanaşma scaffolding-in içində yer alan bir prosesdir. Scaffolding sizə qaranlıqlı qala bilər, amma burada sıxıntı yaratmayacaq testlər işləyəndə. Mən zaten bunu sizə Vygotskinin sosial təlim nəzəriyyəsində geniş şərh eləyəcəm. Sadəcə olaraq belə yazıda saxlayın ki, diferensial bir tədris prosesini həyat eləyir, amma ümumi yanaşma scaffolding-dir. Ona görə də diferensial yanaşma neden böyük scaffolding neden böyük anlayışlı diferensialdan? Yani diferensial scaffolding'in içinde yer alır yoldaşlar. Bu kadar yoldaşlar izahımız.